Şəxs vəfat edərsə, onun adına olan krediti kim ödəməlidir? Şəhər sakinlərinin fikirləri belədir. Götürdüyü məbləğə görə əvvəlcədən müqavilə imzalanmalıdır və zamin duracaq şəxs də müqavilə imzalanmalıdır ki, bəli, mən ona tam şəkildə zamin dururam ki, bu insana nəsə olsa məbləği mən ödəyirəm. Əks təqdirdə ümumiyyətlə məbləği verməməlidirlər. Mənə gəlir bağışlanmalıdır, varisin heç bəlkə imkanı olmayacaq onu verməyə. Hər halda bağışlanmaq, müəyyən güzəştlər olunmağa məsləhətdir, mənə gəlir. Zamini varsa ya zamin ödəməlidir, yoxsa da bank tərəfindən silinməlidir. Vəfat edən şəxsin yaşına baxmaq lazımdır da, borc verməmişdən əvvəl. Əslində isə bu hal qanunla daha dəqiq mülki məcəllə ilə tənzimlənir. Vərəsə həmin şəxsin tutaq ki, əmlakını vərəsə kimi qəbul edibsə, demək ki, onun əmlakı ilə bərabər borclarını da qəbul etmiş sayılır. Şəxsin əgər zamini və vərəsəsi yoxdursa, o zaman şəxsin borcları bank tərəfindən bağlanmış hesab olunur. Yəni şəxsin vəfat etməsi ilə kredit müqaviləsinə xitam verilmiş sayılır. Bəs müştərinin zaminləri ödənişi verməyə razılaşmırsa, onda necə? Mütəxəssislər hesab edir ki, bu onun varisləri, yəni övlad, ata-ana, bacı, qardaş arasında hesablanır və ödənilir. Hətta belə hal yaşandıqda müəyyən güzəşlər də edilir. Əsas geniş alınmış güzəş növü faizlərin dayandırılmasıdır. Digər güzəş növü, məsəl üçün, yerdə qalan məbləği yenidən aylara faiz hesablanmamaq şərti ilə yenidən aylara bölünərək, yeni kredit şəklində varislərə və yaxud da digər yaxın şəxslərə yenidən kredit rəsmiləşdirilməsidir. Ondan sonra rəhmətə gedən şəxs əmlak girovu qoymuşsa, həmin əmlak girovunu satılaraq kreditin qalmış hissəsinin ödənilməsi, digər yerdə qalan hissələrinin isə varislərinə ödənilməsi ola bilər. Mütəxəssislər deyir, bəzən elə hallarda olur ki, vəfat edən şəxsin yaxınları halallıq naminə borcu tam, güzəşsiz qarşılayacaqlarını bildirirlər.